Kirabatta hamı onu tanıyır. Hamı tibbi mektebin müellimi Ələddin Hacıyev hakkında hörmətlə danışır. O SSRİ idman ustası, Respublikanın əməkdar məşqçisidir. Ələddin Hacıyev 1936-cı ildən burada çalışır. Onun yetiştirmeleri her il Respublika yarışlarında fərqlənirlər. Tibb məktəbinin şagirdleri keçen il daha büyük idman nailiyyətləri kazanarak İmumittifak Tibb Cəmiyyətinin idmançıları arasında birinci yeri tuttular. Ələddin indiyə kimi Kirabatda 20'den çok idman ustası yetiştirip, bu ustalar arasında tibbi məktəbin yetiştirmeleri de az değil. Ələddin müəllim Kirabadın idman həyatında fəal iştirak edir. O, klasik güləş müzrə şəhər yığma komandasının da məşqçisidir. Qoy bu yorulmaz müəllim və məşqçinin yetişdirmələri öz qələbələri ilə həmişə onu sevindirsinlər.